2019-cu ildə Ağsu'da baş verən zəlzələnin fəsadlarının aradan qaldırılması istiqamətində bir sıra tədbirlər görülsə də, hələ də bu ərazidən olan şikayətçilər qalmaqdadır. Bunlardan biri də Daşdəmirbəyli kənd sakini Tərxan Hüseynovdur. Onun çiğ kərpicdən tikilmiş evinin vəziyyətini hətta uzaqdan görmək kifayətdir ki, ağlına belə bir sual gəlsin. Axı burada necə yaşamaq olar? Elə ailə də deyir ki, bu evdə mümkün olduğu qədər az vaxt keçirməyə çalışırlar. Axı bir toxunuşdan uçub gedən bu evin tamamilə çökməyəcəyinə kim zəmanət verə bilər? Zaman zaman belə təhlükəli anlar yaşanır da. Ev sakinləri, xüsusilə uşaqlar artıq səksəkə içində yaşamaqdan beziblər. Ailə üzvlərindən söz düşmüşkən onlardan biri də ailənin oğlu Nemət Hüseynovdur. O, həm aprel, həm də vətən müharibəsinin iştirakçısıdır. Laçının azad olunmasına görə medalı ilə təltif edilmiş Nemət hazırda səhhətindəki problemlərə görə müalicə alır. Biz isə onun valideynlərini dinləyək. Külək olanda, yağış yağanda görsəncə çək-çək-çək eləyir. O olanda uşaqlar qaçır çıxır külə. Bəli, bəli, qəzəli vəziyyətdədir, hamısı uçur dağılmaq üzərindədir, eləcə get-gedədə ki, qorxu vəziyyətdə qalmış. Hər tərəfi uçub, arxadan da uçub, çökür. Taxtalar hamısı çürüyüb. Tökülür eləyir. Gecə yatanda bir şak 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 gəlir. Kim balaca uşaq deyil olay. Allah qışqıra qışqıra gedir. Ay mama, ay ana. Nə tər eləyim, başıva dön. Necə eləyim? Heç nə gəlmək düşmür. Uşaqlar ki, dartıb sürüyü çatdım çölə, çatdıq çölə. Bir də uçsa altında qalacaq və nə tər eləyim, neyinəyək? Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinə ünvanlanmış müraciətin cavabı diqqət çəkdi. Belə ki, Tərxan Hüseynov özü vaxtı ilə təmir bərpa işlərindən imtina edibmiş. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin mütəxəssislər tərəfindən evə baxış keçirilərkən evin qəzalı olduğu məlum olub və dərhal layihə smeta sənədləri hazırlanaraq tikinti şirkəti ilə bərpa işlərinin aparılmasının, həyata keçirilməsinin üçün müqavilə bağlanıb. Lakin tikinti bərpa işlərinin həyata keçirilməsi ərəfəsində vətəndaş bərpa işlərinin aparılmasından imtina edib və bununla bağlı podratçı şirkət tərəfindən akt imzalanıb. Aktın imzalanmasında rayon icra hakimiyyətinin nümayəndəsi, rayonun baş memarı da iştirak edib və imtina haqqında akt adiyyatı üzrə digər qurumlara da tərəfinizdən təqdim olunub. Bu səbəbdən də bərpa işlərinin aparılması mümkün olmayıb. Ailəyə bu problemə görə yenidən əlaqədar qurumlara rəsmi müraciət etmələrini tövsiyə edirik.